Hörmətli izleyicilər, kanala abunə olub like etməyi unutmayın. Həkim terapevt Aysel Əskərbanovun anası ölüb. Ölkə Az xəbər verir ki, bu barədə paylaşım edən həkimin iddiasına görə anası öz əcəliyi ilə ölməyib, qərət məqsədi ilə öldürülüb. Anamın pilləkəndən yıxılaraq həyatını itirdiyini dedilər. Biz bunun qərət məqsədi ilə törədilmiş qətld olduğunu düşünürük. O məsələ ilə bağlı Qafqaz İnfo-ya açıqlamasında bildirib ki, hadisə ötən gecə Lənkəranın Girdəni kəndində baş verir. Anam 1965-ci il təvəllüdlüdür bacımın qızı ilə yaşayırdı. Qız səhər oyanıb görüb ki, anamın üst başı qan içindədir. İlkin məlumat olaraq onun pilləkəndən yıxıldığı deyirlər. Amma biz buna inanmırıq. Anamın üzərində xəsarət izləri var. Hüquq-muhafizə orqanlarından isə hadisənin araşdırıldığını bildiriblər.